Hoş gördük dostlar, yeni bir videodan sizləri yeniden parnikdəyəm. Gəldim, hava soyuq, bu turplar, bu kələmlər, brokolilər, ştillər belə durur. Parnikimizin içini rahatlayayım mən bugün. Ay, buradan da əvvəl bitib qopardım, yoxsa qopardım. Turpların içindən də alacaq. Onlara da elim çatmır. Belə. Necəsiniz? Yaxşı olarsınız inşallah dostlar. Biz də yaxşıyıq. Gözləyirik hava düşür, biz işlərimizi görək. Buradan da əkdiyim. Baxın bu nədir? Bu brokoli. Bu da, bu da. Buradan da bamya əkmişəm. Bamya. Baxın görün bamyalarda cücərmi? Hə, bu belə çıxıb. Ay. Çıxıb, cücərib. Üstünü ördüm, ördüm üstünü. Bu üstünü tez ördüm, yaxşı bit. Sulayım, siz qurumsunuz. Burada da bir bamya. Maşallah cücərişlər. Üstlərini örtüm. Suluyum. Sonra brokolilər hamısı bitib. Hamısı bitib burada. Burada da tıkva, qundur. Balqabaq. Balqabağıdır. Bunlar nədir bilmirəm. Burada çuğundurlarımdır. Bax, qırmızı. Pazı, pazı. Biz buna zıx deyirik. Kəlbəcərdə biz buna zıx deyirik. Qırmızı zıx, ağ zıx. Türklər pazı deyir. Gürcüstan tərəfdə Gürcüstan Azərbaycanlıları pazı deyir. Burada da əkdiklərim bitib. Bir şey gəzirəm görüm. Aa, bitib maşallah. Burada qara lahana əkmişdim. Bu da bitib. Bu da bitib. Bunları şişdiliyim, götürüm. Orada da mənim bir dənə meşə kişnişim var idi. Artıq toxuma qaçır. İçəri istidir, toxuma qaçır. Burada da bal qabaqlarım var. Burada da bal qabaqlar. Əkmişəm cücərməyə. Aa, bu deyə, bax cücərişlər. Bunları da əkim. Bu da yumurta qabığıdır. Qurudub bunu istifadə edəcəm. Sonra sizə nə deyim, kəkotum. Kəkotu əkmişdim, kəkotu da bitib görürsünüz. Daraşıblar hamısı. Buradan əkdiyim nəymiş mənim? Hə, buraya kimi kəkotuymuş. Buradan da yəqin ki xiyar əkmişdim. O bitib. Belə. Belə, buradan kəkot. Kəkotlarım bitib. Suluyum bir dəfə də. İçindən bax iriləri var. Ştiləyəcəm ayrı-ayrı. Brokoli qırmızı, o birisi yaşıl. Və tırp da gördüyünüz kimi tırp. Mən buraya xiyar əkdim. Xiyar əkmişdim, xiyar. Nə olubsa yoxa çıxıb. Dana dişimi yeyib, nə yeyib, yoxdur, yoxdur, heç nə yoxdur. Gəzirəm, axtarıram, tapmıram ki, tapmıram. Yəqin ki, dana dişi aparıb. Görəm mən bu buraya Allahım belə kabus. Neydi? Kabakları da mı ektim burada? Dana dişi apardı. Ay. Hər nəsə yoxdur. Almalıyam təzədən toxum. Belə, belə buradan başlayayım. Bunları suluyum. Belə qızçılar, hər şeyi suladım. Bunları suladım. Buradan mən nə etmişdim ki? Heç nə görünmür. Nə olub ki? Nə olub, nə olub, nə olub? Nə olmayıb bilmirəm. Görünmür heç nə. Nə etmişim ki burada? Burada çək otmamı bitir. Burada bilmirəm buraya. Xiyar əkib pişən. Xiyar var, xiyar. Dan da güya həmişdim hamısı bitib. İndi soyuğa şımarırlar, neynirlər bunlar? Bilmədim. Ağaçlara şüyüt. Buradan da əkdiyim bu roku. Da nədir o? Aşteriye benzer bir şeydi, o da güzeldi. Hamısı bitif maşallah. Bitif, bitif. İnşallah ki soyuq olmaz. İnşallah. Kocam da iş başında. Bu da çiyələkləri. Gedim görüm. Hə. Bu da mənim nanələrim. Bu kəşətlarımın son vəziyyəti. Bu. Görək kartof burada nə qayır. Dəmir kəsən almışam, ey Vakif. Bunu kəsərdik. Qoyun görək kartof burada neymiş. Ay, kartoşka bax oradan görürsünüz neymiş. Bitir gəlir üzübər. Gəl bax Vakif. Ay, nə gözəl, maşallah. Dəmir kəsən qaç aldım, onu kəsib mənə verəsən baş tərəfi mənə lazımdır. Nə qayırsan? Nə tikirsən? Hamarat kişi. Baxın, görüm, ay Allah sağ qurban olum. O qarğa mənim əlimə düşə, onu parçalayam da qoyam oraya. Gör nə günə salıb soğanı. Dəhşət. Dəhşət ki, dəhşət. Bunu nətər çıxardır bilmirəm. Nətər dartır, bunu harasından dartır, çıxardır. Ay Allah. Bax soğanlarım gör nə gözəl bitib maşallah. Maşallah qarğa da burada qəşəng göz muncuğu qoyur. Səni öl qarğa, səni öləsən. Buna gör nə günə salıb. Bax. Çıxdıqca gəl bacını çıxardır. Bax soğanlarım, qış soğanlarım, qış sarımsaqlarım. Burada da martda əkdiyim soğanlardır bitib. Anam anam nə günə salıb buranı ay ana Allahım. Bütün soğanları daradıb. Görün buranı da daradıbdı bu. Deyən sənin o soğanla nə işin var? Nə işin var o soğanla? Maşallah sarımsaqlarıma. Maşallah yazın. Kızlar. Soğanın biri də buradan çıxıb çölə. Görüm sən nə çıxmısan? Maşallah baxın soğan. Nə gözəl köhləmsən, niyə də çıxmısan yaxşı. Orada başını qoy yerə. Otur yerində oturduğun kimi. Nə var dışarıda? Burada da markovlardır. Burada da bildiğiniz kimi kartoflarımdır. İndi başlayıram, bir kişim var, onu eləyəm. Ora bellənəsi, ora bellənəsi. Sonra buraya qundur əkmişəm, bunu böyrünü balqabaq. Bunu balqabaq əkmişəm, böyrünü düzəldəcəm. Üstə də biraz torpaq atam. Belə. Amma maşallah sarımsaqlarıma mütləq yazın. Mütləq mənim bu gözəlliklərimi bir maşallah düşür. Maşallah sizə. Görəsən bunu bilən varsa yazsın. Boğazını boşaltmaq vaxtıdır mı? Maşallah. Sübhanallah. Bu da morxularımız. Bu da soğanlarım, bu da pitif. Bu da pitif, qarğalar gəlir başından çıxardır, atır pitən buna. Allah şey. Ya Rəbbim, sən səbir ver mənə. Gedim İbrahimin o qorxuncunu gətirim buraya qoyum. Əlacım yoxdur. Keçən liboş çiyələyə bir dənə ox qartdır və gedim onu gətirim buraya. Buradan da bizim yay oturacağımız olacaq. Oy, nə qədər işlərimiz var. Hay baxırsan iş, iş, iş. İş qaynayır amma almalar da çiçəyə qaçır. Allah soyuq olmasın ya Rəbbim. Qonşunun o armudu açırdı. İnanın ki soyuqdan qayıtdı. Üşüdü. Burada da keçən il biz bir alma əkmişdik. Bax, bunun mənim videom var. Çəkmişəm qızlar. Maşallah. Çiçək qoyub. Maşallah. Maşallah. Pişiklər, sizi cərimə eləyəcəm. Yeməyinizi yeyin, bir yerdə oturun. Buraları eşələməyin. Qoy görüm buradakı soğanlarımız nətərdir. Buradakı soğanlarımız da belə bitər, bitər, cücərişlər. Bunu da eşirlər. Bunun da üstünə eşirlər, qoymurlar əmələ gəlsin. Burada mənim yerim var, belləməsi. Burada mənim kartoşkam var. Təklif. Burada da bir də nərgizim var qalvonun altında. Belə başlayıram işə. Bax qızlar, belə yerlər hazırladım. 1, 2, 3, 4 dənə əkilməyən yerdən. Buradan mən balqabaqlar əkəcəm və bir neçə dənə də açıb kabaklar əkəm. Və belə yerdə biraz da hələ hündürləşdirirəm, təmizləyəcəm, rahatlayam və balqabaq əkəm, belə getsin. Tağlar aşağı sarı. Hə, qızlar, bax belə soğanımız qalıb. Mən də deyirəm hayf olmasın, ziyan olmasın, əkim. Göyün istifadə eləyərik. Yerə əkirəm. Bax belə. Bunun da oradan da meşə kişnişləri var idi. Onu şişdirlədim. Quzu qulaqlarım var. Keçən il kərə qalıb yerdə. Yanlarını təmizlədim. Belə qızlara əkdim. Bunu da buradan qoydum ki, qarğalar qaçsın. Soğan eşir. Oraya kimi əkdim. Hamısını əkdim. Heyf olmasın, ziyan olmasın. Göy istifadə eləyərik. Torpaq gözəl. Maşallah torpaq bol. Nədən pulluyum ki getsin. Burada da əkdiklərim bax bitir. Burada baş soğanlar əkmişdim. Gözəl. Gözəl gözəl daraşıblar. Maşallah sizə. Maşallah bala. Kızlara maşallah. Gel kız gel, seni sevim, gel kız gel. Ah kız. Kız kız. Kız kız ne düşünmüşsən? Ay kız. Ay başım batsın senin. Yerimizi də düzəltdik, hazırladıq. O yerimizi də düzəltdik, hazırladıq. O yerimizi də düzəltdik, hazırladıq. Ay nə gözəl, günəş nə gözəl görüşdü ay. Soyuqdur. Beləliklə bu işimiz də bugünkü bugün bu qədər olur. Axşam düşüb, gün batır və biz yavaş yavaş evimizə gedirik. Hələlik dostlar. Xoşca və dostca qalın. Gələn videoda görüşüncə.